Təhsil Nazirliyinin dəstəyi və Respublika Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə Bakıda onlayn beynəlxalq yaradıcılıq festivalı keçirilib. Üç Alov adlı uşaq və gənclərin folklor, klasik və müasir yaradıcılıq festivalında Gəncədən 2 nəfər yer tutub. Gəncə Şəhər Uşaq Gənclər İnkişaf Mərkəzinin 8 şagirdi iyunun əvvəlində reallaşan 3 Alov adlı beynəlxalq yaradıcılıq festivalında 3 nominasiya üzrə iştirak edib. Mərkəzin Gənc Musiqiçilər Dərnəyinin üzvü İlqar İsayev Azərbaycanın xalq mahnısı Sarı Gəlin ilə 9-14 yaş arası folklor müsabiqəsində İtaliya, Moldova, Qazaxıstan, Rusiya və Özbəkistan təmsilçiləri arasında 2-ci yerə layiq görülüb. Çalov adında bir müsabiqədə iştirak elədim. 7 ölkənin arasında 2-ci yerə layiq görüldüm. Bu mənim üçün böyük bir uğurdur və belə baxanda çox həyəcanlıydım. İlk başlardan yəni çox əziyyət çəkdik və inşallah yaxşı ki oldu ki biz bu əziyyətimizin bəhrəsini gördük. Mən uşaqlıqdan Arif Babayev, Alim Qasımov, Mənsin İbrahimov kimi xanəndələrimizə qulaq asıram və istəyirəm ki, gələcəkdə mən də onlar kimi xanəndə olum. Festivala 1750 uşaq göndərdiyi video çaxlarla qatılıb. 3 yaş qrupu üzrə qaliblər müsiflər tərəfindən onlayn şəkildə səs vermədən sonra müəyyənləşib. Müəllim olaraq məni çox sevindirdi. Ona görə ki, İlqarın biz inanırıq ki, sevdiyi Azərbaycan musiqisi onu hələ çox irəlilərə aparacaq. Onun böyük arzuları var və biz də bacardığımız köməkləri ona eləyirik ki, bu öz arzusuna çatsın. Və biz inanırıq ki, İlqar inkişaf etdikcə, böyüdükcə Azərbaycan musiqisini dünyaya da çıxardacaq. Festival milli musiqi və mədəni irsin təbliği ilə yanaşı, istedadlı gənclərin imkanlarının artırılmasına xidmət edir. Eyni zamanda solo rəqsdə bizim Salahova Aysu həvəsləndirici yerlə mükafatlandırıldı. Pandemiya devrində keçirilən ilk beynəlxalq festivaldır ki, bizim uşaqlarımız bu festivalda layiqli yer tutdular. Təbii ki, bu bizim üçün çox sevindirici bir hal idi. Qurtuluş günündə bağlı rəsim müsabiqəsi var ki, uşaqlarımız hazırda işlərini göndəriblər və biz nəticələrimizi gözləyirik. Eyni zamanda 26 iyun bilirsiniz ki, Silahlı Qüvvələr günüdür. Həm o gündən bağlı da uşaqlarımızın əl işləri var və biz inanırıq ki, bu nominasiyalarda da, bu müsabiqələrdə də uğurlar qazanacaq. Mərkəzin şagirdləri Təhsil Nazirliyinin keçirdiyi müsabiqələrdə də mükafata layiq yerlər tutublar. Elnur Vahidoğlu, Seymur Əlizadə, Gəncə.